Sosial şəbəkələrdə qadının gəlinini döyməsi faktı ilə bağlı video görüntülər yayılıb. Hadisə bir neçə gün öncə Lənkəran rayonu Yuxarı Növədi kəndindən baş verib. Yeniyavaz.com xəbər verir ki, Baku TV hadisə yerində olub, ailə üzvləri ilə görüşüb. Söhbət zamanı 75 yaşlı qaynana Girdənaz Qurbanova və 31 yaşlı gəlin Rəmziyə Qurbanova aralarında heç bir problemin olmadığı deyiblər. Baş verən hadisədən də şikayətçi deyirlər. Yayılan məlumatlarda gəlinin hamilə olduğu deyilsə də, iki uşaq anası olan Rəmziyə Qurbanova bunun yalan məlumat olduğunu bildirib. Məsələ ilə bağlı ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsindən bildirildi ki, video görüntülərdə qadının fiziki zorakılığa məruz qalması faktı ilə bağlı dərhal araşdırmalar başladılıb. Hazırda Yerli İcra Hakimiyyəti nəzdində fəaliyyət göstərən Gender Zorakılığına Qarşı Mübarizə Komissiyası və Hüquq Mühafizə Orqanları ilə birlikdə araşdırmalar davam etdirilir.